Bu ev kənardan adi bir kənd evinə bənziyə bilər. Amma yəqin bu evin sahibinin milyonçu olduğunu eşitsəz təəccüblənərsiniz. Burada yaşayan 44 yaşlı İlxan Əliyev Bakıdan 250 km aralıda Füzuli rayonunda sadə fermer həyatı yaşayır. Peşəcə elektrik olan İlxan Əliyev kağız üzərində Kanadanın, İsveçin, Rusiyanın tanınmış şirkətləri, eləcə də Azərbaycan hökuməti ilə güclü siyasi əlaqələri olan Transsignal Rabitə MMC-nin sahibidir. Amma ən maraqlısı odur ki, İlxan Əliyev bundan xəbəri olmadığını bildirir. Daha doğrusu deyir, adına belə bir şirkətin qurulduğundan xəbərdardır. Amma şirkətin nə işlə məşğul olmasından da, nə qədər pul qazanmasından da xəbərsizdir. Onu mənim adıma yaratmışıq, amma işlədən başqa adamdır. O mövzuda da mən heç bir şey deyəmirəm, çünki bilmirəm, deyə bilmirəm. Ha? İşlədən də sponsorluq eləyən adamdır. O da bu nə iş görür bu dəqiqə, nə qayrır, nə inir, mən bilmirəm axı. İsveç prokuroru Thomas Forsberg STV televiziyasının araşdırmaçılarına deyib ki, təyyarə və dəmir yolu avadanlığı istehsal edən Bombardier şirkətinin bir neçə əməkdaşı Azərbaycan rəsmləri ilə gizli sövdələşmədə şübhəli bilinirlər. Onlardan biri martın əvvəlində şübhəli şəxs qismində saxlanıb. Jurnalistlərin əldə elədiyi sənədlərdən görünür ki, Azərbaycanla sövdələşmədən offshore-a 85 milyon dollar vəsait çıxarılıb. Belə ki, Bombardier'in İsveç filialı Azərbaycana dəmir yolları siqnalları satmaqla bağlı müqavilə imzalayıb. Avadanlıqlar birbaşa Azərbaycana göndərilsə də, vəsait Azərbaycandan Londonda qeydiyyatdan keçən, amma nə ünvanı, nə kontaktları, nə də hansısa bir işçisi olan Multisern Overseas şirkətinə ödənib. 105 milyon dollar. Amma bu şirkət Bombardier'ə cəmi 19 milyon dollar ödəyib. Başqa sözlə, 85 milyon dollar necə deyərlər arada yoxa çıxıb. Thomas Forsberg Azərbaycan tərəfi ilə istintak çərçivəsində təmasda olub-olmadığı barədə suala cavab verə bilməyəcəyini deyib. Lakin onun sözlərinə görə məsələ beynəlxalq miqyaslıdır və antikorrupsiya işi üzrə bütün tərəflər əməkdaşlıq eləməlidir. Biraz da dərinə gedəndə Bombardier'in Azərbaycandakı tərəfdaşına, Transsignal rabitəyə nəzər salanda məsələ biraz da gəlizləşir. 2013-cü ilin əvvəllərində heç bir yerdə adı olmayan Transsignal rabitə MMC Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə 340 milyon dollarlıq müqaviləni udmaq üçün İsveçin nəqliyyat infrastrukturu nəhəngi, Bombardier Transportation AB və onun Rusiyadakı törəmə şirkəti ilə konsorsium yaradıb. İri miqyaslı layihədə Asiya ilə Avropanı birləşdirən beynəlxalq nəqliyyat dəhlizinin Bakı Böyük Kəsik dəmir yolu xətti hissəsində 503 km boyunca siqnal sistemi quraşdırılması nəzərdə tutulurdu. Bu sözləşməyə əsasən Transsignal rabitənin payı 44 milyon manat, o zamanki məzənnə ilə 56,8 milyon dollar idi. Bəs Transsignal rabitə bu layihədə necə oldu ki, ortaya çıxdı? 2012-ci ilin dekabrında dəmir yollarına siqnalların alınması təklifi açıqlanandan bir neçə ay öncə Bombardier'in Moskva ofisinin baş direktorunun mavini və biznesin inkişaf etdirilməsi şöbəsinin rəhbəri Yevgeni Pavlov Bakıya səfər edir. Bu görüşdən öncə tələblərlə razı olmasa da Azərbaycan dəmir yollarının təmsilçilərlə görüşdən razı dönür. İstintaqın əldə etdiyi e-mail yazışmalarından bəlli olur ki, Pavlovun həmkarlarına yazdığına görə Bombardier Transportation şirkətinin şərtlərinə əsaslanan tender sənədlərini hazırlamaq üçün razılıq alıb. Başqa sözlə desək, tender elə təşkil olunacaqdır ki, Bombardier'in qalibiyyəti təmin olunsun. O yazıb ki, Bombardier'in Rusiyadakı komandası Azərbaycanın texniki sənədlərini öz qərarlarına uyğunlaşdıracaq. Azərbaycanın tender tələblərini Bombardier yenidən yazacaq. Eyni məzmunlu görüşlərdən birində adı müəyyənləşdirilməyən azərbaycanlı rəsmilər təklif ediblər ki, Bombardier bu layihənin sənədlərini yerli tərəfdaş şirkətlə birlikdə təqdim eləsin. Onların seçimi Transsignal rabitə MMC olub. Dediklərinə görə bu məlumatın gizli saxlanılması şərt olub. Pavlov şəxsi yazışmalarında dəfələrlə qeydlər eləyir ki, Azərbaycan dəmir yolları kimi tərəfdaşlar bütün bu fəaliyyətlərin gizli saxlanmasını istəyir. Biz bunu Bombardierin daxilində son dərəcə gizli saxlamalıyıq, deyir. İsveçdə həbs olunan Bombardier'in əməkdaşı elə məhz Pavlovdur. Prokurorlar bu işbirliyinə istintaqda aydınlıq gətirməyə çalışacaqlar.
340 milyon dollarlıq layihədə 56 milyon dollar alan Transsignal rabitə Azərbaycan rəsmilərinin ölkənin dəmir yol sistemində köklü təmir işlərinin planlaşdırdığına dair rəsmi açıqlama verdiyi günlərdə 2008-ci ilin aprelində üzə çıxıb. O vaxtdan bəri Azərbaycan dəmir yolları Dünya Bankından iri miqyaslı dəmir yol infrastruktur layihələri üçün 2 milyard 670 milyon dollar kredit götürüb. Azərbaycan hökuməti və dövlət neft şirkəti olan SOKAR-dan bu yöndə 100 milyonlarla dollar ayrılıb. Bakı Böyük Kəsik dəmir yolu xətti boyunca siqnal sistemi quraşdırılması layihəsinə isə Dünya Bankı 289 milyon, SOKAR və dövlət büdcəsindən isə 51 milyon dollar ayrılıb. 2016-cı ilin noyabrın 11-də Prezident Administrasiyasının rəsmi orqanı olan Xalq qəzeti elan dərc eləyir. Transsignal rabitə MMC-nin 2007-ci ildən 2013-cü iləcən bütün mühasibə sənədləri itirdiyi üçün etibarsız sayılır. Sənədləri tapan şəxsi mükafat gözləyir. Bu elanın yayılması İsveç prokurorluğunun bombardiyerin ofisində axtarışa başlamasından cəmi bir ay sonraya təsadüf eləyir. Bakı, Qaradağ rayonu, Lökbatan qəsəbəsi, 28 may küçəsi. Bu köhnə binada 56,8 milyon dollarlıq sözləşmədə qalib gələn şirkətin ofisi yerləşir. Transsignal rabitənin qeydiyyatda olduğu mənzildə 14 ildir yaşayan qadın deyir ki, əvvəllər poçt işçisi arada sırada ona Transsignal rabitə MMC-yə ünvanlanmış məktublar göndərilmiş. Amma o, axırda həmin məktubları almaqdan imtina eləyib. Şirkətə görə. Deyirəm ki, götürməyin, heç bura evdir, gəlirsə də qaytar. O deyir, nə həmin şirkəti kimin idarə etdiyindən xəbərdardır, nə də şirkətin hansı işlə məşğul olduğunu bilir. Nə də anlamır ki, şirkətin fəaliyyətinin onun yaşadığı ünvanla nə əlaqəsi var. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Sevinç Qədirova bildirib ki, bu hadisələrlə heç bir əlaqələri yoxdur. Keçmişdə olan bir şeydir və bizim də bununla heç bir əlaqəmiz yoxdur. İsveç prokurorluğu isə məhz belə bir əlaqənin olub-olmaması ilə bağlı istintaq aparır. Azərbaycan tərəfinin də bu işdə ona dəstək olacağına ümid eləyir.